Salam, əziz yoldaşlar, axşamınız xeyir olsun. Deməli, biz sizlə bu kitabdan İbtidai sinif müəllimləri üçün riyaziyyat məsələləri 5-ci nəşr Hafiz müəllimin kitabından 545 məsələni ardıcıl şəkildə həll eləmişik. İndi isə ədəd məsələlərindəndir. Ədəd məsələlərindən ardıcıl gedirik, 546-cı məsələyə baxacaq. Deməli, yoldaşlar, baxaq 546 nömrəli məsələyə. Gördüyümüz kimi məsələ burada ədədlər verilibdir. 3, 1, 2, 7, 3, 1, 2, 7, 3, 1, 2, 7. 300 rəqəmli bir sıradır. Yəni, bu ədədlərin sayı ümumilikdə 300 dənədir. Biz burada nəyə fikir verməliyik əsas? Biz təkrarlanan ədədə fikir verməliyik. Bax, 3, 1, 2, 7, 3, 1, 2, 7. Bax, biz nə gördük? Gördük ki, bu ədədlər 4 rəqəmdən 1 təkrarlanır. İndi bizdən də soruşur ki, 130-cu yerdə duran ədəd hansı ədəddir? Hansı rəqəmdir daha doğrusu? Biz ona görə 130-u bölürük 4-ə. 13 4-ə, 3 dəfə 4-ün 12, 14-ə 2, qalığımız oldu 2. Bu 32 o deməkdir ki, bu ədəd 3, 1, 2, 7, 3, 1, 2, 7, 32 dəfə tam şəkildə yazılıbdır. Sonra isə 2 rəqəm yazılıbdır. 2 rəqəmin birincisi 3-dür, ikincisi də 1-dir. Deməli, burada doğru cavabımız olacaq A variantı. İndi baxaq 547 nömrəli məsələyə. Eynən həmin tip məsələdir. Yenə də burada nəyə diqqət verməliyik? Təkrarlanan sıraya. Baxın, 123, 123, 123. Deməli, neçə rəqəmdən bir təkrarlanır? 3 rəqəmdən bir. Bu istəyir 200 rəqəmli olsun, istəyir 1200 rəqəmli olsun, fərqi yoxdur. Əsas bizə təkrarlanan rəqəmlərin sayı lazımdır. 123-dür. Deməli, nə edəcəyik? 102-ni böləcəyik 3-ə. Təkrarlanan rəqəmlərin sayına 13-ə 3 dəfə, 12 3-ə 4 dəfə. Qalığımız yoxdur. Bu o deməkdir ki, bu sıra tam şəkildə onun içərisində yazılır. 102-ci ədəd elə 3 rəqəminin özü olacaq. 1 2 3 burada qalıq yoxdur. Deməli 3-dür. Cavabımız burada olacaq C variantı. Baxın, elə bil ki özümüzdə belə bir məsələ qura bilərik. Məsəl üçün, istədiyim bir ardıcılığı yazıram. Yazıram 5, 6, 7, 8. 5, 6, 7, 8. 5, 6, 7, 8. Və uşaqlarıma deyirəm ki, uşaqlar, bu ədəd 2000 dəfə yazılıbdır. Bax, bu rəqəmlər sayanda 2000 olur. İndi mən sizdən soruşuram ki, uşaqlar, 156-cı yerdə duran rəqəm neçədir? Demə, uşaqlar nəyə fikir verəcəklər? Sıra neçədən bir təkrarlanır? 4 rəqəmdən bir. 4-dən sonra ardıcıllıq təkrar olunur. Deməli, 156-nı böləcəklər 4-ə. 15 4-ə. Neçə dəfə düşür? 3 dəfə 4-ün 12. 36 4-ə 9. Baxıb görürlər ki, qalıq yoxdur. Deməli, sonuncu ədədimiz neçə olacaq? 8. Yəni, asan tipdir. İndi baxırıq 548 nömrəli məsələyə. Eyni tip məsələdir. Burada isə deyir ki, müəllim, müəllim, müəllim 200 hərfli bir sıradır. Müəllim sözündə neçə hərf olduğunu aydınlaşdıraq. Müəllim. Neçə hərf oldu? 2, 4, bu da 3. 7 hərf. Deməli, bizim ardıcılığımız 7 hərfdən bir təkrarlanır. Onda 152-nin içində 7 neçə dəfə yerləşir? Axtarırıq. 15, 7-yə 2 dəfə. Orada qalığımız 1-dir. 12, 7-yə 1 dəfə. Qalığımız olacaq 5. Deməli, müəllim sözündəki 5-ci hərf bizim axtardığımız hərfdir. 1, 2, 3, 4, bu da 5. Deməli, olacaq el hərfi. Bu da hansı variantda göstərilib? D variantında. İndi baxın, mövzumuz dəyişir. Burada deyir ki, ədəd məsələlərinə aid müxtəlif məsələlər. Görək, indi hansı müxtəlif məsələlər var? O deyir ki, Amin 2 saata 30 kilo alma dərəndə. Amin adlı oğlan 2 saata 30 kilo alma dərir. Ramin isə 3 saata 40 kilo alma dərir.
Bu məsələni müxtəlifcə həll etmək olar. Məsəl üçün, deyə bilərəm ki, Amin 2 saata 30 kilo alma dərisə 1 saata nə qədər dər? 32-yə bölüb 1 saata 15 kilogram alma dərdiyini tapa bilərəm. Amma bu, Ramin üçün keçərli olmayacaq. Niyə? Çünki Ramin 3 saata 40 kilo dərir. 1 saata nə qədər desəm, 43-ə tam bölünməyəcəkdir. Bu, öz yerində. İndi deyil, onlar birlikdə 6 saata neçə kilo alma dərərlər. Fikir verirsinizmi? 2 saata 30 kilo dərirsə, 6 saatin içində neçə dənə 2 var? 1, 2, 3 dənə 2 var. Yaxud da belə deyirəm, 6-nı bölürəm 2-yə neçə düşür? 3. Deməli, bu 3 dənə 2 oldu. Hər birində neçə kilo alma dərir? 30 kilo. İndi lövhəmi təmizləyim. Mən bunu sadə şəkildə izah eləmək istədim. 2 saata 30 kilo alma dərirsə, 6 saata 6 bölürəm 2, 3 dəfə dərəcək. 2 saata, 2 saata, 2 saata. Və vuracam bunu 30-a. Bu deyiləcək 90 kilogram. Deməli, Ramin 90 kilogram alma dərir. İndi keçdik. Ramin yox, Amin üzr istəyirəm, Amin. İndi keçdik Raminə. Ramin 3 saata 40 kilo dəyir, 6-nı bölürəm 3-ə və vururam 40-a. 6-nın içində 3 2 dəfə oldu, 2-ni də 40-a vuranda 80. Deməli, nə oldu? Nə gördük? Gördük ki, Amin 90 kilogram, Ramin də 80 kilogram alma dəyir 6 saata. Onlar birlikdə nə qədər alma dəyərlər? 90-dan 80-i topluyuruq. 170 kilogram. Deməli, doğru cavabımız burada olur. A variantı. Keçək indi 550 nömrəli məsələyə. Asan məsələlərdir bunlar. Tərəvəz mağazasına hər birində 15 kilogram olmaqla 20 yeşik nar. Bax, elə mən bura satanda dayanıram. Fikirləşirəm ki, nə gətiriblər? 20 yeşik nar gətiriblər. Hərəsində neçə kilodur? 15 kilo. Onda mən narın 8-ini tapa bilərəm. Nar nə qədərdir? 15-i vururam 20-yə. Bu da neçə eləyir? 30, bu da 300. Deməli, 300 kilo nar gətiriblər. İndi deyir ki, və 9 eyni yeşikdə ərik gətiriblər. Deməli, 9 yeşikdə ərik gətiriblər. Gətirilən meyvələrin birlikdə kütləsi 444 kilogram olarsa, bir yeşikdə neçə kilo ərik olar? Axı, biz bilmirik ki, bir yeşikdə neçə kilo ərik var. Amma bilirik ki, cəmi 444 kilogram meyvə gətirilibdir. Və bunun 300 kilogramı nədir? Nardır. Yerdə qalanı nədir? Ərikdir. Onda əriyi necə tapacaq? 444-dən çıxıram 300-ü. Qalır neçə? 144 kilogram. Və bu 144 kilo əriyi neçə yeşiyə yığıblar? 9 yeşiyə. Onda 144-ü bölürəm 9-a ki, görün bir yeşikdə neçə kilo ərik var. 14-9-a 1 dəfə, 54-9-a 6 dəfə. Deməli, bir yeşikdə 16 kilogram ərik olar. Və doğru cavabımız burada olar C variantı. İndi keçək 551 nömrəli məsələyə. Nə deyir burada? Deyir ki, bazara 620 kilo alma gətirdilər. Cəmi nə qədər gətiriblər? 620 kilogram. Bu almaları hər birində 25 kilo olmaqla 12 yeşiyə yığdılar. Yaxşı. 25 kiloluq 12 yeşiyim nə qədər eləyir? 25-i 10-a vurdum 250, 25-i də 2-yə vurdum 50. Bu deyilədi 300 kilogram. Deməli, bax, bu 620 kilogramın 300 kilogramını götürdüm. Deyir ki, və hər birində 16 kilo olmaqla bir neçə yeşiyə yığdılar. Deməli, nə qədəri qaldı? 300-ünü götürdüm, nə qədəri qaldı? 320. Və bu 320 kilogramı da neçə kiloluq yığırlar? 16-16. Onda 320-ni bölürəm 16-ya. 32-16-ya 2 dəfə yanına 1 0. Deməli, neçə yeşiyə yığdılar? 20 yeşiyə. Burada cavabımız olacaq B variantı. İndi keçək. Aha, sağ sütuna gedirik. Sağ sütunda 552 nömrəli məsələyə baxırıq. Deməli, nə deyir? Uşaqlar 420 narkoru əhməyə qərar aldılar. Cəmi neçə dənə narkor əkirlər? 420 dənə. Deyir, onlar birinci gün hər cərgədə 15 kilo olmaqla 17 cərgə nar əkdilər. Yaxşı. Görək, nə qədər əkiblər? 15-i vururam 17-yə. Bu da eləyir 255. Deməli, bunlar birinci gün 255 kilo əkdilər.
Deyir, əkilmək üçün neçə kol qalmışdır? 420-dən çıxıram 255-i. Neçə qalır? 420-dən 255-i çıxanda qalır 165. Deməli, burada doğru cavabımız olur Y variantı. İndi baxaq 553 nömrəli məsələyə. Görək burada nə deyir? Deyir ki, mağazada 212 sentiner kartof var idi. Aha. Bilirik ki, sentiner də ağırlıq vahidlərindən biridir. Bir sentinerimiz 100 kilogramdır. Deməli, cəmi nə qədər var imiş? 212 sentiner. Deyir, daha 48 sentiner kartof gətirdilər. Yaxşı, gətirilirsə nə olur? Artı, topluyuram. 2 ilə 8, 10, 0, 1, yadda, 5, 1 də 6. Oldu neçə kilogram? 260 kilogram. Sonra deyir ki, bu kartofu 5 tərəvəz mağazası arasında bərabər böldülər. Qardaş payı kimi. 260-ı bölürük 5-ə. 26 5-ə 5 dəfə, 10 da 5-ə 2 dəfə. Bu da sentinerlə idi. Deyir, hər mağazaya neçə sentiner kartof düşdü? 52 sentiner. Deməli, burada doğru cavabımız olacaq Y variantı. İndi baxaq 554 nömrəli məsələyə. Deyir ki, məçul ədəddən 2342 çıxsaq. Məçul ədəd nə deməkdir? Yəni, bilmədiyimiz bir ədəddən. Ona dama da deyərik, X də deyərik, A da deyərik, Y də deyərik və s. Yaxşı, məçul ədədimə X dedim. Bundan neçə çıxıram? 2342. Ən kiçik 4 rəqəmli cüt ədəd alınır. Aha, dayanıb fikirləşirəm. Ən kiçik 4 rəqəmli cüt ədədim neçədir? 1000. Aha, deməli mən görürəm ki, nəyi tapmalıyam? Məçulum nəyi yerində durub azalanın? Deməli, x bərabərdir. Bax, bunları topluyuram. Deməli, minlik mərtəbə vahidi bir vahid artacaq. 3342. Doğru cavabımız olur burada D variantı. İndi baxaq 555 nömrəli məsələyə. Nə deyir burada? Deyir ki, məçul ədəddən eyni tip məsələdir. Məçul ədədimə bir səfər dama deyəcəm. Çıxılsın 342. Yəni bu damanın yerindəki neçədirsə ondan 342 çıxıram. Nə qalır? Rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli ədəd alınır. Rəqəmləri müxtəlif olsun 1, kiçik dediyinə görə 0, 2, 3. Oldu neçə? 1023. Məsul ədədi tapın deyirsə, neyinə məliyəm? Bunları toplamalıyam. 1023 ilə 342-ni topluyuram. Görüm neçə alınacaq? 3 ilə 2, buradan yazıram 5, 4 ilə 2, 6, 0 ilə 3, 3, bu da 1. Elə də neçə? 1365. Deməli, doğru cavabımız olur Y variantı. İndi baxaq 565 nömrəli məsələyə. Deyir ki, məçhul ədədə, bu səfər də X deyirəm, 689 əlavə etsək yaxşı, yəni üstünə 689 gəlsək, ən böyük 3 rəqəmli cüt ədəd alınır. Ən böyük rəqəmli ədədimiz 999-dur. Amma cüt deyirsə, deməli, bir vahid düşürük aşağıya. Oldu 998. Görürük ki, məhsulumuz birinci toplananın yerindədir. Nə etməliyik? Tapmaq üçün cəmlə məlum toplananı çıxmalıyam. Yəni, 689-un. Çıxaq. Neçə qalacaqdır? 18-dən 9, 9. Yenə də yuxarıda yazıram, yerim olmadığına görə. 8-dən 8, 0, 9-dən 6, 3. Neçə qaldı? 309. İndi baxıram, məndən nə soruşur? Deyir, məhsul ədədin rəqəmlərinin cəmini tapın. Yəni, 3 üstəgə 0 üstəgə 9, bu deyilir neçə? 12. Deməli, doğru cavabımız olur Y variantı. İndi baxaq 557 nömrəli məsələyə. Deyir ki, 300 qram yağ 2 manat 20 qəpikdir. Baxın. 300 qram yağ 2 manat 20 qəpikdir. Mən buna deyəm 220 qəpik olsun. Birbaşa qəpiklə yazıram. Deyir 6 kilo yağ neçəyədir? Bunu tənasüblə də həll etmək olar. Tənasübsüz də həll etmək olar. Mən tənasübsüz deyəcəm. İndi mən fikirləşirəm ki 6 kilogramdır. Mən bunu qrama çevirəcəm. 6 kilogramım neçə qramdır? 6000 qram. 6000 qramın içində neçə dənə 300 qram var? 6000-i böldürəm 300-ə.
2 0 buradan, 2 0 buradan getdi. 60'ı da 3'e böldüm, 3'ü neçə? 20. Deməli, əgər 300 qram yağım 220 qəpikdirsə, ondan 20 dəfə çox olan yağımın da qiyməti 220 vur 20 olacaq. İndi 220-ni vururam 20-yə. Bu da eləyir 44, yanındakı 0. 4400 qəpik. Bu da bərabərdir nəyə? 44 manata. Deməli, doğru cavabımız olur burada A variantı. İndi baxaq 500. Aha, keçək bu bir səhifəyə. Burada baxaq. 558-ci məsələ. Burada nə deyir? Deyir ki, bazarda 3 gündə 5 ton 230 kilogram qənd satıldı. Bak, bir tonumuz 1000 kilogramdır. Elə bunu birbaşa yazıram. 5230 kilo qənd satılıbdır. Aha. Deyir, birinci gün 2340. Bax, belə ayıracağım. Birinci gün nə qədər satılıb? 2340 kilogram. Aha. İkinci gün bundan 120 kilo az. Bax, bundan 120 kilo az. Deməli, ikinci gün nə qədər satıldığını tapmaq üçün bundan 120-sini çıxmalıyam. Bax, 120-sini çıxmalıyam. Çıxıb indi burada yazacaq. Deməli, neçə qalır? 0, 4-dən 2, 2, 3-dən 1, 2, bu da 2. Neçə oldu? 2220 kilogramda ikinci gün satırım. Bizə deyir, üçüncü gün nə qədər qənd satılıb? Baba, bilmirəm. Deməli, neyinə məliyəm? 5230 cəm qənd idi. Bunun birinci gün 2340 kilogramı satıldı. İkinci gün 2220 kilogramı satıldı. Üçüncü gün tapmaq üçün 2340 ilə 2220-ni toplayıram və 5230-dan da bunu çıxıram. Deməli, 2 gündə nə qədər satılıb? Bunları toplasam eləyəcək 0, 6, 5, 4. 4560 kilogram və 5230-dan da 4560-ı çıxıram. Qalır 670 kilogram. Deməli, bizdən nə soruşur? Üçüncü gün nə qədər qənd satılmışdır? Lövhəmi təmizləyim. Gördüyünüz kimi C variantı. Üçüncü gün 670 kilogram qənd satılmışdır. İndi baxaq növbəti məsələmizə 559-a. Nə deyir burada? Deyir ki, bir qarpız və bir neçə kilo alma üçün 11 manat veriblər. Bax, 11 manat veriblər. Nə alıblar? Qarpız alıblar. Bir də meyvə alıblar. Alma yox, alma. Alma alıblar. İndi deyir ki, qarpıza 3 manat verdilər. Yaxşı, qarpıza 3 manat verdilərsə, almanın payına nə qədər qaldı? 11-dən 3 çıxıram, 8 manat. İndi deyir ki, 1 kilo alma 1 manat 60 qəpikdir. 8 manatım da 800 qəpikdir. Və 800-ü bölürəm 160-a. O da olur 5. Deməli, cəmi neçə kilo alma alıblar? 5 kilo. İndi keçək 560 nömrəli məsələyə. Görək burada nə deyir? Deyir ki, 6 metr parça üçün 24 manat pul verdilər. Həmin dəqiqə fikirləşirik. 6 metr parça 24 manatdırsa, 1 metr parça neçəyədir? 24-ü bölürəm 6-ya. Şur 4 manat. Deməli, 1 metr parçam 4 manatdır. Deyir, 1 metr yun parçanın qiyməti həmin parçanın 1 metrinin qiymətindən 3 manat bahadır. Deməli, yun parçanın qiyməti 4 manat. Üstə gələk 3 manat. Bərabərdir 7 manatdır. Aha. İndi deyir, 5 metr yun parça neçəyədir? Əgər 1 metr 7 manatdırsa, 5 metrdə 5 vuraq 7 eləyəcək 35 manat. Və burada doğru cavabımız olacaq A variantı. İndi baxaq 561 nömrəli məsələyə. Nə deyir burada? Deyir ki, özü ilə yarısının cəmi 135 olan ədədi tapıb. Təm hissə modelinə yazmaq istəyirəm. Bax, ədədin özünə deyəcəm, özünə deyirəm, 2 dama. Niyə 2 dama deyirəm, 1 dama demirəm? Çünki yarısını tapacağım. Yarısını tapanda 2-yə böləndə qoy 1 dama qalsın. Yarısı nə qədər olacaq? Yarısı olacaq 1 dama. Və 3 damam birlikdə nə qədərdir? 135. Onda 1 damam nə qədər olacaqdır? 135-i böləcəm 3-ə.
13 üçə 4 dəfə, 15 üçə 5 dəfə. Deməli, ədədin yarısı 45-dir. Bizdən nə soruşur? Cəmi 135 olan ədədi tapın. Ədədin özünü tapın, deyir. Onda 45-i vururam 2-yə, bu da eləyir neçə? 90. Deməli, doğru cavabım burada olur, B variantı. İndi baxaq 562 nömrəli məsələyə. Deməli, 562 nömrəli məsələdə nə deyir? Deyir ki, 3 yeşikdə 135 kilo nar var. Bax, birinci yeşik üstə gələk, ikinci yeşik üstə gələk, üçüncü yeşik və cəmi nə qədərdir? 135 kilogram. Aha. Deyir ki, birinci yeşikdə 45 kilodur. Bunu bildim. Yazdım bura 45. İkinci yeşikdə isə bundan 10 kilo azdır. Ya 45-dən 10 kilo azdırsa, ikinci yeşikdə nə qədər var? 45-dən çıxırıq onu. Neçə qalır? 35. Deməli, ikinci yeşikdə 35 kiloqramlar var. Üçüncü yeşikdə neçə kiloqramdır bilmirəm. Deməli, 135-dən 45-dən 35-in cəmini çıxıram. O da eləyir neçə? 135 çıx 80. 20 oda 35. Eləyir neçə? 55. Deməli, burada doğru cavabımız olur. D variantı. İndi baxaq. Aha, keçək sağ sütuna. Bu səhifəni də işləyək inşallah. Baxaq, görək. Aha, 563 nömrəli məsələ burada nə deyir? Deyir ki, motosiklet yarışının iştirakçıları birinci gün 390 km yol getdilər. Aha, bax, birinci gün nə qədər gediblər? 390 km. Bunu bildik. İkinci gün, bax bu 390. İkinci gün gedilən yoldan 10 km az idi. Bax, burada bəzi məqamlarda az deyəndə götürüb 390-dan 10 çıxır bəzi yoldaşlar. Amma baxın, verilən, bax bu 390 az idi. Deməli, o axtaracağımız ikinci gün bundan çoxdur. Onda neçə olacaq? 400. 390-ın üstə 10 gəldi, elədi 400. İdmançılar 2 gündə cəmi nə qədər yol getdirər? Bunları toplayıram. Eləyir neçə? 790 kilometr. Deməli, burada doğru cavabımız olur. C variantı. İndi baxaq 564 nömrəli məsələyə. Burada nə deyir? Deyir ki, turistlər birinci gün 14 kilometr 400 metr. Yəni 14.400 metr yol getdilər. Kilometri çevirdim metrə. İkinci gün bundan 500 kilometr çox. İkinci gün çox gediblərsə nə edirəm? Birinci gündəkinin üstünə gəlirəm. Yəni burada 500 metrlə 400 metri toplayacağıq. İkinci gün nə qədər gediblər? 14.900. Bu da ikinci gün getdikləri oldu. İndi bizə nə deyir? Üçüncü gün isə ikinci gündəkindən 1250 kilometr, 50 metr çox yol getdilər. 1 kilometr 250 metr, yəni bu da 1250 metr çox yol getdilər deməkdir. Deməli, bunu tapmaq üçün 14.900 üstündə 1250-in gəlməliyəm. Gəlim, 14.900 üstündə 1250-in gələndə bu 0, bu 5... Deməli, 2 ilə də 9-u topladıq, elədi 11, 1 yazaq 1 yadda. Burada oldu 6, bu da oldu 1. Deməli, 3-cü gün 16.150 metr yol gediblər. Bizdən soruşur, turistlər 3 gündə neçə metr yol gediblər? Bax, bu 3-ünü cəmləyirəm, hamısını birlikdə. 0, 5, 4 yazaq 1 yadda. 5 yazaq 1 yadda, bu da 4. Oldu neçə? 45.450. Deməli, doğru cavabımız olur D variantı. İndi baxaq 565 nömrəli məsələyə. 4 ədəd verilmişdir. Birinci ədəd 7066-dır. Yaxşı. Birinci ədədim 7066-dır. İkinci ədəd 8075-dir. İkinci ədədində 8075-dir. Üçüncü ədəd ikincidən 1330 qədər azdır. Deməli, üçüncü ədəd ikincidən 1330 qədər azdır. Üçüncü ədədə tapmaq üçün ikinci neçədə 8075. Deməli, 8075-dən
1330'u çıxmalıyam. Çıxıram. Rəngimi dəyişim daha aydın görsənsin. 5, bunu bu tərəfdə yazım ki, sonra şərti görə bilim. 5, 7-dən 3, 4, 10-dan 3, 7, 7-dən 1, 6. Deməli, 3-cü ədədim oldu neçə? 6745. 1-ci ədədimi bilirəm, 2-ci ədədimi bilirəm, 3-cünü də tapdım. İndi deyir, 4-cü ədədi isə 1-cidən 1911 qədər çoxdur. Deməli, 4-cü ədədi tapmaq üçün, bax, 1-ci ədədim buradaydı. 1-ci ədədin üzərinə... Birinci ədədin üzərinə neçə gəlməliyəm? 1911-i gəlməliyəm. Deməli, gəlirəm üzərinə neçəni? 1911-i. 1911. Ay, buradan yazmalıyam. 11. Uşaqlar kimi getdim, başqa yerdən yazıb. 6 ilə 1, 7, 7, 9, bu da 8. Neçə ədədi? 8977. Birinci ədədim məlum. İkinci ədədim məlum. Üçüncü ədədim məlum, dördüncü ədədim də məlumdur. Bizə deyir ki, bu ədədlərin cəmini tapın. Deməli, hamısını toplamalıyam. Toplayanda yoldaşlar eləyir 30863 və cavabımız olur C variantı. İndi baxaq 566 nömrəli məsələyə. Bunlar eyni tipli məsələlərdir və asan məsələlərdir. Kitabın 642 səhifəsi var. Yaxşı. Orxan birinci gün 184 səhifə oxuyub. Bax, birinci gün oxudu 184 səhifə. Üstə gələk. İkinci gün buna neçə səhifədir? 27 səhifə az oxuyub. Yaxşı görsənmir? Deməli, 184-dən çıxıram 27-ni. Neçə qalır? 157. Deməli, ikinci gün 157 səhifə oxuyubdur. İndi Orxan daha neçə səhifə oxumalıdır? Deməli, Orxan nə qədər oxumalıdır ki, bunun cəmi eləsin 642. Bunu tapmaq üçün nə edirik? 184-lə 157-ni toplayırıq. Beləyir 341. Və 642-dən də çıxırıq bu oxunmuş səhifələrin 341-in sayını. Və burada qalır 301. Doğru cavabımız olur burada C variantı. İndi baxaq. 567 nömrəli məsələyə. Deməli, bu səhifədə sonuncu məsələmizdir. Deyir ki, bazarda 6 ton 340 kilogram soğan var idi. Elə bunu biz 6340 kilogram soğan da deyə bilərik. Yəni ki, bir tonumuz 1000 kilogramdır. Birinci gün 2467 kilogram. Aha, bax, birinci gün 2467 kilogram yəqin ki, satılıbdır. İkinci gün bundan 502 kilogram az. Deməli, nəyinə məliyəm? 2467-dən, ikinci gün satılanı tapmaq üçün 2467-dən çıxacam neçəni? 502-ni. Və burada qalır 1965 kilogram. Aha, bildim ki, ikinci gündə 1965 kilogram soğan satılıbdır. Üçüncü gün isə ikinci gündəkindən 380 kilogram az soğan. Aparıblar, satmayıblar, bağışlayın. Apardılar. Deməli, 1965-dən də çıxıram neçəni? 380-i. Görüm, üçüncü gün nə qədər soğan aparıblar. Bu deyilir 1585 kilogram. İndi bizdən soruşur ki, bazarda neçə kilo soğan qaldı? Bunun da üstünə gəlirlər 1585 və tapıram ki, 3 gündə cəmi nə qədər soğan gedib bu bazardan? Eləyir 6017 kilogram. Cəmi nə qədər soğanın vardı? Deməli, 6017-si getdi. Löfəni təmizləyim. Cəmi nə qədər soğanın var idi? 6340 kilogram. Nə qədərini apardılar 3 gündə? 6017 kilogramını. Ona nə qədər qaldı? 17, 3, 3-dən 1, 2, bu da 3. 323 kilogram. Deməli, doğru cavabımız olur. Y variantı. Hələlik yoldaşlar, gecəniz xeyrə qalsın. Ümid edirəm inşallah videonun sizə xeyri dəyər.